Hörmətli tamaşaçılar, mübarək Ramazan ayında yaşadığınız mənəvi anların, keçirdiyiniz mərasimlərin, təşkil etdiyiniz iftar süfrələrinin video və şəkillərini paylaşmaq üçün bizə göndərin. E-mail ünvanımız ilahisufre@sahertv.ir WhatsApp və Viber nömrəmiz 0098 919 911 63 43 SMS nömrəmiz 0098 932 911 63 43 Sen şahısın, zulme boyun eğmeyen insanlar sen şahısın. Sen cemil mezlumilerin beyti penahgahısın. Sen cemil mezlumilerin beyti penahgahısın. Sen ey Resul-i Ekrem'in ziyalı yolu hasen. Sen ey Resul-i Ekrem'in ziyalı yolu hasen.